qələbələr mövsümünə təsadüf edib, həmin vaxt Sumqayıt 3 hesabı ilə Inter üzərində qələbə qazanmışdı. Ümumiyyətlə, səfərdə oynamaq, Interlə səfərdə oynamaq Sumqayıt üçün çox çətindir. Görək, bu dəfə necə olacaq? Hər mövsüm komanda bu stadionda Sumqayıt Interlə oyunlarına çətinlik çəkir. Komandaların heyətləri haqqında artıq məlumat verməyin vaxtı gəlib çatıb. Demək olar ki, gözlənilən bir heyətdir. Yalnız Interdə cüzi bir dəyişiklik var. Qapını düzdür. Orxan Sadıqlı qoruyur ki, Sərtan Taşqın, bəli, onu əvvəlsə mən güman edirdim ki, Akşı Quluzadə meydanda olacaq. Amma bugün Zaur Svanadzə mən Sərtan Taşqına şans verib. 3 Di Silva Cruz, 7 Mirsahib Abbasov, 8 Nizami Hacıyev, 9 Pərdiz Fərcad Azad, 10 Elnur Abdullayev, 22 İlkin Qırtımov, 24 Fuad Bayramov, 27 Adrian Skarlatake və 33 Tərlan Quliyev. Zaur Svanadzə Inter komandasının baş məşqçisidir. Sumqayıtın heyəti belədir. Neftçi ilə oyunda qələbə qazanan 11-liyə şans verib Samir Abbasov. Bu dəfə də qapını Fərhad Vəliyev qoruyur. 3 Vurğun Hüseynov, 5 Vüqar Bəybalayev, 7 Cavid Tağıyev, 9 Amil Yunanov, 10 Cavid İmamverdiyev, 14 Bəxtiyar Həsənlizadə, 18 Tural Axundov, 19 Azər Salahlı, 32 Rəşad Eyyubov və 97 Xəyal Nəcəfov. Sumqayıt komandasının baş məşqçisi Samir Abbasovdur. Da 1-0 hesabı ilə məğlub etdilər və yeganə qolu 11 metrlik cərimə zərbəsindən Amil Yunanov vurdu. Oyun isə başlayır. Inter futbolçuları meydan mərkəzindən oyuna başladılar. Bir qədər sonra taktiki düzlüşləri barədə komandan sizə məlumat verməyə çalışacaq. 3 müdafiəçi ilə oynayır. Mirsahib Abbasovu görəcəyik. Sərtan Taşqın indi topu rəqib komandan futbolçunu almağa çalışsa da buna müvəffəq ola bilmədi. Yunanov qapıya zərbə, amma qapını ötürmədi demək olardı buna. Cavid Tağıyev topa çata bilmədi. Interin qapısı qarşısında təhlükəli vəziyyət episodun təkrarını izləyirik. Bir qədər Cavid Tağıyev cərt tərpənsəydi artıq topu qapıdan keçirə biləcəkdi. Orxan Kərim Diniyev topu onun qapısına göndərə bildi. Yunanov topu ələ keçirir. Yunanovun zonda qapıya zərbəsi. Təkər zərbə olacaq mı? Oyundan kənar vəziyyət. Qol hesabı alınmır. Cavid İmamverdiyev oyundan kənar vəziyyətdədir. Səhvədən zərbəsi də qeyd etməliyik. Təbii ki, baxırıq təkərə. İndi digər rakusda bir də təkəri izləmək maraqlı olar. Etməyə hazırlaşır. Cərimə meydançasında Sumqayıtın 5 futbolçusu görürük. Yunanov və topa kim çata bilmədi həmin episodda? Səhv etməmsə bu, Bəxtiyar Əsənlizadə idi, bəli, müdafiəçisi. Ekranlarınızda məhz Sumqayıtın mərkəz müdafiəçisini də gördünüz. Nizaminin qapı qarşısına ötürməsi və başla qapıya zərbə hesab açılır. Sərtan Taşqın hesab açır oyunun 11-ci dəqiqəsində. İlk standart vəziyyəti Inter qola çevirir. Sərtan Taşqına şans vermişdi və bu futbolçu, baxırıq episodun təkrarına, təbii ki, müdafiəçilərin burada səhvi var. Cavid Tağıyev artıq sağcına keçdi. Onun ötürməsi cərimə meydançasına Tərlan Quliyevdən top geri qayıdır. İmamverdiyev uzadan qapı zərbə və Orxan Sadıqlıdan əla reaksiya. İki gözəl hərəkət Cavid İmamverdiyevin zərbəsi və Orxan Sadıqlı komandasının qoldan xilas edir. Görüşür 22-ci dəqiqəsində. Qüvvətli zərbə ilə topu qapıya göndərdi ancaq. Orxan Sadıqlı yaxşı oynayır. Daha bir ötürmə cərimə meydançasında başlı qapıya zərbə. Top qapıdan aralı keçir. Bəybalayev sağ canlı oynayır. Tural Axundov. Yaxşı gördü Amil Yunanovu və bir toxmuş ötürmə. Cavid İmamverdiyev qapı qarşısında ötürür topu. Cavid Tağıyev, Orxan Sadıqlı. Mirsahib Abbasovla oynadı. Mirsahib öz ələ ki, toplayır, əlliyir, ötürmə vermək olar. Mirsahib sol canlı oynadı. Sərtan Taşqın sürətlə əks hücumu. Sərtan bir futbolçu keçir. Ərad Vəliyevə qapı boşdur, amma Mirsahib topu qapıya göndərə bilmir. Təkər zərb olacaq amma. Sumqayıtın qapısı qarşısında yarandı. Təkarı zirik, bəli, bu episodda komandasını quldan xilas etdi. Cəmi bir neçə metr öndədir, hazırda əmin butulka. Tural Axundov, Sumqayıtın növbəti hücumunda bir ötürməyə Cavid Tağıyev, Rəşad Eyyubov qapıya zərbə vurma olar və hesab bərabərləşir. Oyundan kənar vəziyyət yox idi. Nəhayət ki, oyunun 49-cu dəqiqəsində Sumqayıtın hücumları öz nəticəsini verir. Amma bu episodda Interin müdafiə xəttinin əlbəttə ki, köbut səhvini qeyd etmək lazımdır. İki bu episodda heç bir günahı yox idi. Bütün, belə deyək, günahlar baxırıq təkrarə mərkəz müdafiəçilərinin boynuna yazılmalıdır. Onların səhvi idi bu. Bəli, baxın, burada Məliqə Viktor İqbakoy artıq Azərbaycandadır.
Tural Axunov. Cərməyədə açıq ötürməyə Yubov bomboş idi və heç kim ona mane olmurdu. O cür başlı zərbə endirmək lazım deyildi. Sinəsi var ki, qısa ötürmələrlər ki, komanda təhlükə yaratmağa çalışır. İndi isə Vurğun Hüseynov kobud səhvi nizamı Hacıyev topu ələ keçirdi. Pərdiz Fərcan Azad zərbə mövqeyinə çıxacaq. Pərdiz müdafiəçini də keçir, ancaq Fərhad Vəliyev qola imkan vermir. Bir qədər əvvəlki episodun təkrarını izləyirik budur. Burada yox, Bəxtiyar Həsənizadə yox, Vüqar Bəybalayev də ustalıqla keçmişdi. Elnur Abdullayev. Zamaçı uzaqdan qapıya zərbə və təhlükəli almışdı bu zərbə. Top az fərqlə qapıdan aralı keçdi. Ramil Əsənovu son dəqiqələrdə meydana buraxacaq. İndi isə Inter hücumu, Bəndiz Fərcan Azad, Zamaçı qapıya zərbə, Fərhad Vəliyev. Fərhad komandasını qoldan xilas etdi, təkrar izləyirik. Sumqayıt futbolçuları hücumu necə davam etdirəcəklər? Xəyal Nəcavov topu Eyyubova ötürə bildi. Eyyubov uzaqdan qapıya zərbəsi amma top az fərqlə qapının üstündən keçir və dəyişiklik. Yonanov solca ötürmə verir. Cavid İmamverdiyev oyundan kənar vəziyyəti yoxdur. İmamverdiyev topu saxlaya bilir. Qapı qarşısında onun ötürməsi və Orxan Sadıqlı. Bu isə bir qədər əvvəlki epizodun təkrarıdır. İman Verdiyev yaxşı saxladı topu, ötürmə də verdi. Fərdiz Fərcan Azad uzaqdan qapıya zərbə və top qapı dirinə deyir. Şıxıdır bu və biz bir qədər əvvəlki epizodun təkrarını izləyirik. Eydram Şahverdiyev, Tural Axundov. Sumqayıtın son hücumu başlayacağımı irəliyə doğru ötürmə. Tərlan Quliyev topu geri qaytardı və Ramil Dinyev oyunun başa çatdığını bildirir. Beləliklə Inter arenada Inter Sumqayıt maçına yekun vurulur. Bir-bir hesabı ilə başa çatır bu görüş. Sərtan Taşqın hesabı açmışdı Inter heyətində. Ancaq Rəşad Eyyubov Sumqayıtda bərabərlik qolunu vura bildi.